20 Bərdəyə düşdü. Deməli hamısını bir yerdə saysaq hardasa bu hardasa yarım saat ərzində 4 dənə mərmi düşdü. Bu top mərmisi erməni silahlarının artilleriyasının mərmisi və eyni zamanda da bir neçə dənə qrad qurğusunun mərmiləri düşdü. Belə bu deməli Bərdə şəhərinin düz ortasıdır və gördüyünüz kimi burada dövlət strukturları artıq yerindədir. Və başlayıblar işlər görməyə. Sözsüz ki, balaca da olsa panika yaradılıb və sözsüz ki, insanlar bura, gördüyünüz ki, bura ticarət mərkəzləridir. Bura bu birinci mərdinin düşən yeri, hamısı bu ticarət mərkəzləridir. Baxın, bu heç bir hərbi obyekt, heç bir hərbi bir müəssisə burada yoxdur. Bu sadəcə olaraq adi bir şəhərin ortasında yerləşən belə deyək, ticaret mərkəzləri, ticaret yerləri, dükanlardır ki, insanlar burada səhər-səhər alışverişlərini edirlər və dövlət qurumları necə demişdim ki, artıq gəlib çatıblar yerlərindədirlər və artıq yangını söndürməklə məşğuldurlar. Bu insanları qoruyurlar ki, insanlara xəsarət, əlavə xəsarət gəlməsin. Ona görə ki, keçən dəfə dediyim kimi erməni silahları necə edirlər? Bir dəfə bir yerə vururlar, ondan sonra imkan yaradırlar ki, bura İnsanlar toplaşsın və yenə də o yeri vururlar ki, daha çox insan tələfatı olsun. Lakin polis nəfərləri, hərbiçilər onun qarşısına alırlar və qoymurlar ki, bu hərəkət çəkil olunsun.